Hərbiçilərinin təmas xəttində yaratdığı gərginlik və dinc əhalini qəsdən atışı tutması sakinlərin gündəlik həyat şəraitində bir sıra çətinliklər yaradıb. Biz dəfələrlə qeyd etmişik ki, bəli, dinc əhalinin və infrastrukturun atışa tutulması Ermənistanın beynəlxalq hüququn norma və prinsiplərinin kobud şəkildə pozulması deməkdir. İqtisadiyyat xəbərlərinin bugünkü buraxılışında baş verən hadisələr fonunda cəbhəyana ərazilərdə aqrar sektor dinc əhalinin kənd təsərrüfatı fəaliyyətinə dair studiyamızın qonağı ilə müzakirə aparacaq. Qonağımız Kənd Təsərrüfatı Nazirliyinin nümayəndəsi Anar Hüseynovdur. Anar müəllim, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Mən salamlayıram sizi studiyamızda. Anar müəllim, öncə bu ərazilər aqrar sektorun hansı istiqamətləri üzrə ixtisaslaşıb? Gəlin qısaca olaraq buna izah verək. Bəli, siz düz qeyd etdiniz. Bu son vaxtlar Azərbaycanın, Ermənistan Azərbaycana qarşı hərbi təhribatları müntəzəm xarakter alıb və Erməni silahlı qüvvələri müntəzəm olaraq dinc əhaliyə, mülki obyektlərə, kənd təsərrüfatı fəaliyyətindən bağlı məşğul olan insanların obyektlərinə belə, fermalara belə mütəmadi olaraq ağır artilleriya qurğularından atəşə tuturlar. Və bu da əlbəttə ki, həmin bölgədə olan bizim fermerlərimizin gündəlik həyat şəraitində müəyyən bir narahatçılıqlar yaradır. Amma buna baxmayaraq, fermerlər əlbəttə ki, bütün bu təhlükəsizlik məsələləri nəzərə alaraq adi qaydada öz işlərini kənd təsərrüfatı fəaliyyət istiqamətləri üzrə davam etdirirlər. Bu rayonların təmas xəttinə yaxın olan cəbhəyanı ərazilərin kənd təsərrüfatı sahəsi ixtisaslaşmasına gəldikdə isə, misal üçün, Ağdam, Tərtər, Füzuli, Bərdə, bu rayonlarda daha çox taxılçılıq, tərəvəzçilik, heyvandarlıq sahəsi üzrə ixtisaslaşan rayonlardır. Bundan başqa Tovuz, Axtafa, Qazax, Göygöy rayonu, buralarda üzümçülük, taxılçılıq və kartof becərməsindən bağlı ixtisaslaşan rayonlarımızdır və hal-hazırda həmin rayonlarda həm taxılçılıq sahədə bu payızlıq dənli bitkilərinin əkini ilə də bağlı şumlama işləri həyata keçirilir. Bəzi rayonlarda artıq kənd təsərrüfatı məhsulların yığılması da davam etdirilir, yəni adi qaydada və bu məsələdə hələlik elə bir ciddi məhdudiyyətlər də yoxdur. Anır mənim, hərbi vəziyyətdir, komendant saatı elan edilib və bütün belə bir şəraitdə kənd təsərrüfatı işlərinin davam etdirilməsində heç bir problem yaranmayıbdır? Yox, Azərbaycan Respublikası ərazisində elan olmuş bu hərbi vəziyyətlə əlaqədar tətbiq olunan komendant saatı müddətində kənd təsərrüfatı fəaliyyəti ilə bağlı, yəni kənd təsərrüfatı məhsullarının istehsalıdır, toplanmasıdır, daşınmasıdır, suvarma, zərur olan baytarlıq və bitki mühafizə xidmətlərlə bağlı olan, fermer təsərrüfatla bağlı olan fəaliyyət növləri bunlar icazəli fəaliyyət növləridir. Və indi hal-hazırda regionlarda bu istiqamət üzrə işlər də davam etdirilir. Misal üçün, artıq bir neçə müddətdir ki, regionlarda, məsələ cəbhəyanı və cəbhə xəttinə yaxın olan regionlarda kütləvi pambıq yığımına da başlanılıb, qardalı yığımı da toplanılır artıq. Bundan başqa şəkər çuğundurudur və digər kənd təsərrüfatı məhsulları indi payızlıq dənli bitkilərinin əkinlə bağlı daha öncə qeyd etdiyim kimi şumlama işləri də həyata keçirilir, suvarma işləri həyata keçirilir. Yəni elə bir ciddi məhdudiyyət və narahatçılıq yoxdur. Anar bəyim, əhalinin ruh yüksəkliyi necədir? Siz həmin ərazilərdə olmuşsunuz, az öncə də biz efirdən öncə də söhbət etdik, siz qeyd etdiniz. Ruh yüksəkliyi yüksəkdir mi əhalidə? Bəli, elə məhz bu Ali Baş Komandanın rəhbərliyi altında başlanılan bu əks həmlə əməliyyatların nəticəsində biz torpaqlarımızın işğaldan azad olunması ilə bağlı, əməliyyatlar ilə bağlı biz də regionlara, nazirlik və nazirliyin tabeli qurumlarında əməkdaşları regionlara eyzam olundular. Və biz mütəmadi olaraq kəndli və fermerlərimizdən görüşüb, müzakirə aparırıq. Bilirsiniz, ölkənin ərzaq təhlükəsinin təmin olunması həmişə önəmli məsələlərdən biri olub və hərbi əməliyyatlar dövründə də məhz bu əhəmiyyət iki qat artır. Və bu prosesdə iştirak edən bizim fermerlərimiz, bu prosesin birbaşa iştirakçısı olan fermerlərimiz yəni bu məsuliyyəti dərk edir və iki qat məsuliyyətlə çalışırlar və çox yüksək əhval ruhiyyə ilə adi qaydada, yəni onlar başa düşürlər ki, belə bir vəziyyətdə ön cəbhə qədər arxa cəbhənin də əhəmiyyəti böyükdür və ona görə iki qat məsuliyyətlə çalışırlar və çalışırlar ki, ölkənin bu ərzaq təhlükəsizliyi təmin olması istiqamətində, yəni heç bir ciddi problemlər olmasın və bu sahə daim dövlət başçısı tərəfindən də, yəni aqrar sahədə həyata keçirilən islahatlar, məsələn, kənd təsərrüfatının daha da inkişafını nəzərdə tutur. Hansı dəstəkləyici tədbirlər göstərilir? Əlbəttə ki, dövlət tərəfindən bir çox dəstək tədbirləri həyata keçirilir. Misal üçün, bu sahədə çalışan
kənd təsərrüfatı məhsullarını istehsal edən məhsul istehsalçıları müxtəlif növ subsidiyalardan, güzəşli kreditlərdən faydalana bilərlər. Misal üçün, əkin növlərinə görə, bundan başqa əldə olunan məhsula görə, barama və araçılıqda da subsidiyalar nəzərdə tutulub. Misal üçün, əkin növlərinə görə minimum 100 manatdan maksimum 800 manata qədər hektarına dövlət tərəfindən subsidiya əldə etmək mümkündür. Bundan başqa təhvil, emal müəssisələrinə təhvil verilən hər ton pambığa görə 100 manat dövlət tərəfindən vəsait verilir, subsidiya verilir. Bundan başqa quru tütünə görə, hər quru tütünün tonuna görə 50 manat, yaş tütünə görə 5 manat və şəkər çuğunduruna görə 4 manat dövlət tərəfindən subsidiya verilir. Bundan da başqa arıçılara da hər arı ailəsinə görə də 10 manat məbləğində subsidiya verilir. Bundan başqa bu sahənin daha da inkişaf elətdirilməsi üçün, misal üçün, kənd təsərrüfatı texnikaların alınmasına da dövlət tərəfindən 40% güzəşlər, damazlıq heyvanlarının alışı üçün 60%-a qədər güzəşlər tətbiq olunur və ümumiyyətlə kənd təsərrüfatı sahəsindən məşğul olmaq istəyən şəxslərə kreditlərin, yəni kənd təsərrüfatı təyinatlarının kreditlərin verilməsi 200 min manata qədər 7%-dan, illik 7%-dan olan güzəşlər. Bu yaxınlarda da Cənab Prezidentin Ehtiyat Fondundan mikro kreditlərin verilməsi ilə də bağlı, yəni 15 min manata qədər 3 il müddətinə bu kreditlərin verilməsi üçün də qərar qəbul olundu və bu kreditlərin də artıq verilməsinə başlanılır. Yəni, fermerlərimiz bu dəstəyi, bu qayğını daim hiss eləyib və ona görə də bu istiqamətə daim məsuliyyətlə çalışmağa çalışırlar və əlbəttə ki, Cənab Prezidentin bu istiqamətdə həyata keçirib bütün siyasəti daim dəstəkləyirlər. Təşəkkür edirəm, çox sağ olun. Vaxtlarınız, studiyamıza gəldiniz və suallarımıza cavablandırdınız. Xatırladım ki, studiyamızın bugünkü qonağı Kənd Təsərrüfatı Nazirliyinin nümayəndəsi Anar Hüseynov idi. Biz onunla Ermənistanın dinc əhali və infrastrukturu atışa tutması nəticəsində cəbhəyənə ərazilərdə aqrar sektora dəyən zərər, sektorun fəaliyyətinə dair müzakirə apardıq. İqtisadiyyat xəbər